Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov millət vəkillərini sərçəkdə tənqid edib. Özünün Facebook hesabında Tofiq Zülfüqarov bunları yazıb. Nəyə görə bizim deputatlar Paşinyanın Şuşadakı təqribatına cavab variantını müzakirə edərkən mənalı bir şey təklif edə bilmirlər. Əgər hərbi əməliyyatların tam miqyasda bərpasından danışılmırsa, heç olmasa gərginliyin azaldılması üzrə düşənbə lift razılaşmalarından çıxmaq, yaxud işğal olunmuş ərazilər üzərində səmanın tam şəkildə uçuş üçün qadağan zona elan etmək və ya bu tədbirləri birgə şəkildə tətbiq etmək olar. Nəyə görə onlar belə avam səviyyədə müzakirə aparırlar? Sizin vəzifəniz bu müzakirələr vasitəsilə xalqa və beynəlxalq ictimaiyyətə Ermənlərin hərəkətlərinin doğurduğu narazılığın dərəcəsini və rəhbərlikdən ərazilərin azad olunması tələbini göstərməkdir. Sizin çayxana səviyyəsində yalançıq geosiyasi düşüncələriniz heç kimə lazım deyil, deyə Tofiq Zülfüqarov bildirib.